Bəzən insanlar xoşbəxt olduğu üçün yox, kifayət qədər bədbəxt olmadığı üçün eyni vəziyyətdə qalmağı seçir. Məsələn, telefonun ekranı çatlayır, amma xarab deyil deyə dəyişmirsiniz. Münasibət yaxşı deyil, amma çox pis deyil deyə davam etdirirsiniz. İş yerində heç bir motivasiyan yoxdur, amma komfort zonandır deyə işdən çıxmırsan. Bu beta bölgəsi paradoksu adlanır. Bəzən problem böyük olmadığı üçün beyin hərəkətə keçmək üçün səfərbər olmur. Yəni narahatlıq dəyişiklik edəcək qədər güclü olmur. Beyin mövcud vəziyyəti təhlükəsiz hesab etdiyi üçün insan tanış narahatlığı qeyri-müəyyən dəyişiklikdən üstün tutur. Yəni orta səviyyədə narahatlığa, narazılığa zamanla öyrəşirsən. Ən təhlükəli məqam da elə budur. Çünki bəzən insan ani yox, yavaş-yavaş tükənərək məhv olur. Az ağır vəziyyət uzun müddət davam edən narazılığa səbəb olur. Çünki insana radikal qərarlar qəbul etdirmək üçün təkan vermir. Ən böyük dəyişikliklər isə ən rahat halda yox, vəziyyət dözülməz həddə çatanda baş verir. Buna görə də insan olduğu yerdə özünə sual verməlidir. Mən niyə buradayam?